Hörmətli izləyicilər, hər gün yeni xəbərlər almaq üçün videoyu keçməsindən əvvəl kanalımıza abunə olaraq, videonu bəyənib like etməyinizi sizlərdən xahiş edirik. Palmalı Şirkətlər Qrupunun prezidenti Mübariz Mənsimov aprelin 26-da vəfat edən əməkdar artist Valoğlan Əşrəfov da yazır. Ölkə TV-nin xəbərinə görə Mübariz Mənsimov bildirib ki, Valoğlan Əşrəfov qəldəldə yaşayacaq. Dəyərli dostum, əziz qardaşım, bu gün fani dünyanı tərk etdi. Allah sənə rəhmət eləsin, sədaqətli qardaşım. Azərbaycan incə sənətinə öz imzasını ata bilən sənətkarımız, ata və anamın gənciyi. O gözəl səsinlə ifa etdiyin mahnılar heç vaxt unudulmayacaq. Bu deməkdir ki, sən ölmədin, hər zaman qəlbimizdə yaşayacaqsan. Rahat yat əziz dost. Ruhun şad olsun. Mübariz Mənsimov qeyd edib. Allah rəhmət eləsin. Azərbaycanda prokurorluq həməkdaşı vəfat edib. Vaxtrak roluğun İstintaq İdarəsinin xüsusilə mühüm işlər üzrə böyük müstəntiqi olan İbrahimov dünyasını dəyişib. Allah rəhmət eləsin.